Son dəqiqə, Ekvadorda 6.7 bal gücündə zəlzələ baş verib. Yenavaz.com xəbər verir ki, bu barədə Avropa Aralıq Dənizi Seismoloji Mərkəzinin saytında məlumat verilib. Təbii fəlakətin episentri 32 min nəfər əhalisi olan Naranhal şəhərində 17 kilometr cənub-qərbdə yerləşib. Tələfat və dağıntılar barədə hələlik məlumat yoxdur. Son dəqiqə. Türkiyədə yenidən zəlzələ olub. Oxrim.com xəbər verir ki, bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Bildirilib ki, episentri Kahramanmaraşın Köksun rayonu olan yeraltı təkan 6.6 böyüklüyündə qeydə alınıb. Dağıntı və tələfat barədə məlumat yoxdur.